Salamlar, Xalcan YouTube kanalına hoş geldiniz. Bugün az ərzaqla bol, dadlı bir salata hazırlayırıq. Lazım olan ərzaqlarla tanış olaq. Markov, qoz toyuq əti, mayonez, sarımsaq və duz istiyoruz. Ərzaqların ölçü və qədərini videonun altında açılma hissəsində yazmışam. İlk olaraq toyuğu yaxşıca qaynadırıq. Bu zaman duz istiyotunu dökürük. Daha sonra onu didərək salata hazırlayacağımız qaba əlavə edirik. Siz də istəsəniz mənim kimi əllə didmək yerinə bıçaqla incə-incə doğraya bilərsiniz. Belə olduqda salatın içində toyuqlar daha çox bilinir. Toyuqdan sonra keçirik markova. Bu salatda bu markova hazırlayırıq. Onu alaçı pişiririk. 60-70% deyə bilərik. Və səbirlə rəndədən keçiririk. Bu qədər ərzağa bir ədəd sarımsağı rəndədən keçiririk. Və əlavə edirik. Bir avuç qozu narın doğrayıb salata qatırıq. Daha sonra isə 5 qaşıq mayonezi əlavə edirik, qarışdırırıq, duz istiyot və salat hazırdır. Bəli, bu qədər sadə və asan. Videonu bura qədər izləmişsinizsə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Mayonez biraz az gəldiyi üçün daha sonra yenidən duz və mayonez əlavə edirəm. Salat bitmişdir. Artıq videonun sonudur. Videonu bəyənib kanala abunə olduğunuza görə təşəkkür edirəm. Hələlik.